Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Haqa Beynəlxalq Cinayət Məhkəməsi Rusiyanın Ukraynaya müdaxiləsi nəticəsində hərbi cinayətlər və insanlıq əleyhinə cinayətlərlə bağlı araşdırmaya başlayıb. Bu barədə Beynəlxalq Cinayət Məhkəməsinin prokuroru Kərim xanın bəyanatında deyilib. O, Ukraynadakı vəziyyətlə bağlı 39 ölkədə müraciət aldığını deyib. Bu, 21 noyabr 2013-cü il tarixindən Ukraynadakı vəziyyətlə bağlı dedikata başlamasına imkan verib və bununla Ukraynanın istənilən yerində istənilən şəxs tərəfindən törədilmiş hərbi cinayətlər, insanlıq əleyhinə cinayətlər və ya soyqırım haqda keçmiş və ya cari iddiaları əhatə edib. Xan deyib ki, sübutların toplanması üzrə işimiz başlayıb. O, obyektiv və müstəqil araşdırma aparacağına söz verib. BMT Baş Assambleyası Rusiyanın Ukraynaya müdaxiləsini pisləyən və Ukrayna ərazisindən Rusiya ordusunun bütün hərbiçilərinin çıxarılmasını tələb edən qətnaməni bəyənib. BMT-nin 193 üzvündən 141-i qətnaməni dəstəkləyib. 35 ölkə bir tərəf qalıb. Azərbaycanda daxil olmaqla 12 dövlət səs vermədə iştirak etməyib. BMT Baş Assambleyasının növbədən kənar toplantısı qurumun Təhlükəsizlik Şurasının qərarı əsasında çağırılmışdı. Qətnamə Rusiyadan Ukrayna vətəndaşlarına qarşı zorakılığa son qoymağı və BMT-nin istənilən üzv dövlətinə qarşı hədə qorxudan və güc tətbiq etməkdən vaz keçməyə çağırır. Təhlükəsizlik Şurasında qəbul olunan sənədlərdən fərqli olaraq, Baş Assambleyanın qətnamələri məcburi icra xarakteri daşımır və daha çox siyasi simvolik əhəmiyyət kəsb edir. Buna baxmayaraq, bəzi ekspertlər səs verməni nəticələrini Rusiyanın siyasi fiyaskosu kimi qiymətləndirirlər. Kim Çin İn 3-cü Dünya Müharibəsinə hazırlıq əmri verib. Bu barədə Daily Star nəşri məlumat verib. Nəşrin məlumatına görə Şimali Koreya lideri komandanlarına 3-cü Dünya Müharibəsinə hazırlaşmağı tapşırıb. O, eyni zamanda Əmək Partiyasının üzvlərinə səfərbərliyə hazır olmaları barədə göstəriş verib. Radio Free Asia radiosuna məlumat verən ölkə rəsmilərindən biri deyib ki, Partiya Mərkəzi Komitəsi bütün təşkilat üzvlərinə Şimali Koreyanın müttəfiqi Rusiyanın müharibədə olduğunu bildirib və bu səbəbdən səfərbərlik üçün hazırlıq olunmasını tələb edib. Şimali Koreyanın Xarici İşlər Nazirliyi də ABŞ və Qərbin yürütdüyü siyasəti tənqid edib. Nazirlik sözçüsü deyib ki, Birləşmiş Ştatlar və Qərb NATO-nun şərqə doğru genişlənməsini davam etdirirlər. Bununla da Avropanın təhlükəsizlik mühitini pozurlar. Almanya Ukraynaya 2700 zenit raketi göndərməyə hazırlaşır. Almanya nəşrlərinin yazdığı məlumata görə, Şərqi Almanyanın silahlı qüvvələrinin silahlanmasında yer alan Sirella Sovet zenit raketləri Ukraynaya göndəriləcək. Almanya Müdafiə Nazirliyi bir neçə gündür ki, silah anbarlarında silahların döyüşə yararlı olub-olmadığını yoxlayır. Bundan sonra silahlar Ukraynaya göndəriləcək. Xatırladaq ki, bundan öncə Almanya Ukraynaya 1000 Javelin tank əleyhinə raket və 500 daşınan Stinger Zenit raket kompleksi vermişdi. Kiyev Rusiya ordusunun martın üçün olan itkiləri barədə məlumat verib. İlkin məlumatlara görə Rusiya ordusunun itkiləri belədir. 9000 əskər, 217 tank, 90 artilleriya sistemi, 42 reaktiv yayılım atəş sistemi, 11 hava hücumundan müdafiə sistemi, 30 təyyarə, 31 helikopter, 374 ədəd avtomobil texnikası, 2 sürətli qayıq və 3 pilotsuz uçuş aparatı.
Rusiyanın Echo Moskvy radio və saytı ləğv edildi. Bu barədə saytın baş redaktoru Aleksey Vinitikov məlumat verib. Məlumatda deyilir ki, Echo Moskvy radio stansiyasının direktorlar şurası radio stansiyanın və saytın ləğvi barədə qərar qəbul edib. Ukrayna müharibəsinin işıqlandırılması ilə bağlı baş prokurorluğun və Roskomnadzorun qərarı ilə çərşənbə axşamı radio efirdən kənarlaşdırılıb. Sayt isə bloklanıb. Xatırladaq ki, Echo Moskvy Rusiyada liberal yönünü müəyyən qədər saxlamış tək tük media orqanlarından biri olub. İlk dəfə efirə 1990-cı ildə çıxıb. Səhmlərinin 66%-i Gazprom Media Holdingə məxsusdur. Ermənistan ordusu Azərbaycanla sərhəddə yenə də təxribat törədib. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə, Ermənistan Silahlı Qüvvələrinin bölmələri martın 2-si saat 20:50-dən 21:16-yədək dövlət sərhədinin Tovuzqala rayonunun Çinarlı yaşayış məntəqəsində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Tovuz rayonunu Köxənəvi və Əsirik Cırdaxan yaşayış məntəqələri istiqamətində yerləşən mövqeylərini müxtəlif çaplı silahlardan atəşə tutub. Ordumuzun qeyd olunan istiqamətlərdə yerləşən mövqeləri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur. Bugün Ermənistanda prezident seçkiləri keçirilib. Ermənistan parlamentinin 71 deputatı Vətəndaş Müqaviləsi Partiyasının namizədi Valan Xaçatryanı yeni prezident seçib. Yeni prezident bundan öncə Nikol Paşinyan hökumətində Yüksək Texnologiyalar Sənayesi Naziri vəzifəsini tuturdu. O, 1959-cu ildə anadan olub. Xatırladaq ki, Xaçatryan bundan öncə Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşdırmaqla bağlı səsləndirdiyi fikirlərə görə gündəmə gəlmişdi. O demişdi ki, qonşularla ancaq əminamanlıq şəraitində yaşamaq mümkündür. O, eyni zamanda Ermənistanı sülhə məcbur edirlər tezisinin də artıq köhnəldiyini bildirmişdi. Ermənistanın diplomatiya günündə baş nazir Nikol Paşinyan deyib ki, Azərbaycanla sülh sazişi imzalanacaq, lakin hələ ki sazişin dəqiq imzalanma vaxtı barədə məlumat verməyib. O deyib ki, gündəlikdə regional kommunikasiyaların açılması, Ermənistan-Azərbaycan sərhədinin demarkasiyası, eyni zamanda Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin imzalanması məsələləri var. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdıraraq, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə yaxın 2 gündə Azərbaycan ərazisində hava şəraiti qeyri-sabit, yağıntılı və küləkli olacaq. Havanın temperaturu isə 5-8 dərəcə aşağı enəcək. Martın 4-də Bakıda və Abşeron yarımadasında arabir yağış yağacaq, gündüz 15-20 metr saniyə sürətlə şimal-qərb küləyi əsəcək. Arabir isə küləyin sürəti 23-28 metr saniyədək güclənəcək. Ölkənin rayonlarında da yağıntı gözlənilir. Bəzi yerlərdə yağıntı intensiv olacaq, dağlıq və dağətəyi rayonları isə qar yağacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.